Kanada Del Bianco Fondunun çok hürmetli prezidenti Cənab Paolo Del Bianco, fondun emektaşları, aziz dostlar. Sizi ürəkdən salamlayıram. Çok şadam ki, uzun süren bir tənəffüsdən sonra sizinle yeniden görüşürük ve fondun işlerine büyük uğurlar arzuluyorum. Fond ve emektaşlık bizim universitet için çok büyük əhəmiyyət taşıyır. Fond ve emektaşlık neticesinde biz memarlık təhsilimizi Avropa standartlarına yakınlaştırmak, uygunlaştırmak istiqamətinde, tələbələrimizin mobilliyini artırmak istiqamətinde, müəllimlərimizin ixtisasının artırılması istiqamətində çox böyük işler görmüş. Eyni zamanda fondun həyata keçirdiyi Life Beyond Tourism layihəsinin də çox böyük əhəmiyyəti var bizim üçün. Bilirsiniz ki, Azərbaycanda turizmin inkişafı üçün böyük perspektivlər açılır. Qarabağ torpaqlarımızın azad edilməsindən sonra bu əraziləri bir turizm məkanına çevirmək qarşımızda böyük bir məsələ kimi dayanıb və ümid edirik ki, İtaliyanın büyük təcrübəsi Romualdo Del Bianco Fondunun həyata keçirdiyi Life Beyond Tourism layihəsinin dəstəyiylə biz bu işləri daha gözəl həyata keçirə biləcəyik. Son zamanlar Azərbaycan Respublikası ilə İtaliya arasında əməkdaşlıq daha uğurla, daha sürətlə inkişaf edir və biz buna çox sevinirik. Biz fondun sərgisini keçirməyə hazırlaşırıq. Gözləyirik materialları və düşünürəm ki, o çox böyük marağa səbəb olacaq. Əziz dostlar, mən sizi bir daha ürəkdən salamlayıram. Hər birinizə bugün daha çox vacib olan can sağlığı arzuluyuram və ümid edirəm ki, sizinlə yaxın gələcəkdə görüşüb, əyani surətdə planlarımızı müzakirə edəcəyik. Bir daha salamlayıram sizi və ən xoş arzularımı bildirirəm.